Salam, Bakı şəhəri Xətai rayonu 24 saylı tam orta məktəbin fizika müəllimi Bağırova Aynürə. Aparılan araşdırmalardan öyrənmisiniz ki, iki cismi bir-birinə sürtdükdə hər iki cisim elektriklənir. Bəs görəsən elektriklənmiş bir cismi digər elektriklənmiş cismə toxundurduqda onların elektrik yükü necə dəyişir? Onlar arasında yük mübadiləsi necə baş verir? Bu kimi suallara cavab olaraq İngiliz fiziki Michael Faraday elektrik yükünün saxlama qanunu kəşf etmişdir. Bu dərsdə biz bu qanunu öyrənəcəyik. Beləliklə dərsimiz elektrik yükünün saxlama qanunu. Gəlin elektrik yükünün saxlama qanunu təcrübələr əsasında öyrənməyə çalışaq. Araşdırma 1. Araşdırmanın adı belədir. Elektrik yükünün ötürülməsi. Təchizat. Metal sferalı elektrometr, ebanit çubuq, yun parça. İşin gedişi. 1. Ebanit çubuğu yun parçaya sürtüb elektrikləndirək. Elektrometrin sferasına toxundurub uzaqlaşdıraq. Elektrometrin əqrəbinin meyl etməsini müşahidə edirik. Yəni çubuq öz yükünü elektrometrə ötürdü. Ebanit çubuğu bir daha yun parçaya sürtüb elektrikləndirib və yenə də elektrometrin sferasına toxunduraq. Elektrometr əqrəbinin meyl etmə bucağı bir az da artdı. Yəni elektrometrin yükü artdı. Nəticə. Araşdırmadan elektrik yükünün hansı xassəsini aşkar edirik? Aşkar olunur ki, elektrik yükünü bir cisimdən digərinə ötürmək, cisimdəki elektrik yükünü artırmaq, azaltmaq mümkündür. Bunun üçün elektriklənmiş cismi digər cismə toxundurmaq kifayətdir. İndi elektrik yüklərinin cisimlər arasında necə paylanmasını araşdıraq. Araşdırma 2. Araşdırma adı belədir. Elektrik yüklərinin paylanma qanununa uyğunluğu. Təchizat. Dielektrik ştativdən asılan alüminium giliz, ebanit və şüşə çubuq, yun və ipək parça. İşin gedişi. 1. Eyni alüminium gilizləri əks işarəli yüklə elektrikləndirək. Ştativləri yaxınlaşdırıb gilizlərin bir-birinə toxunmasına şərait yaradaq. 2. Toxunduqdan sonra iki hadisədən biri baş verir. Ya gilizlər arasında qarşılıqlı cəzb etmə tamamilə itir, onlar neytrallaşır, yaxud da gilizlər bir-birindən itələnir. Düşünək, toxunduqdan sonra hansı halda gilizlər arasında qarşılıqlı cəzb etmə tamamilə itir, hansı halda isə gilizlər bir-birindən itələnir. Birinci hal, cisimlər arasında qarşılıqlı cəzb etmə tamamilə o vaxt itir ki, toxunmadan əvvəl iki eyni cisimdəki müsbət və mənfi yüklər bərabərdir. Q1 bərabərdir mənfi Q2. Yüklər bərabər olduğundan, toxunduqda cisimlər sisteminin ümumi yükü ayrı-ayrı cisimlərin yüklərinin cəbri cəminə bərabər olur. Q1 üstəgəl mənfi Q2 bərabərdir 0. Cəm 0 olduğundan isə toxunduqdan sonra cisimlərin hər ikisi elektrik cəhətdən neytrallaşır və onlar arasında cəzb etmə itir. Q1 iştirik bərabərdir 0, Q2 iştirik bərabərdir 0. Burada Q1 və Q2 iki cismin toxunmadan əvvəlki elektrik yüklərinin miqdarı, Q1 iştirik və Q2 iştirik isə həmin cisimlərdə toxunmadan sonra qalan yüklərin miqdarıdır. Deməli, eyni ölçülü cisimlərin elektrik yükləri əks işarı ilə bərabərdirsə, toxunma zamanı onların hər ikisi yüksüzləşir, elektrik yükünü itirir. Araşdırma 2-dən gördünüz ki, toxunmadan əvvəl bir-birini cəzb edən iki cisim toxunmadan sonra bir-birini itələyə də bilər. Bu vaxt baş verir ki, İkinci hal, toxunan cisimlərin elektrik yüklərinin mütləq qiymətləri fərqlidir. Q1 fərqlidir, mənfi Q2. Yüklər fərqli olduğundan, toxunduqda cisimlər sisteminin ümumi yükü sıfırdan fərqli olur. Q1 üstəgəl mənfi Q2 fərqlidir sıfır. Cəm sıfırdan fərqli olduğundan isə artıq qalan bu yük cisimlər arasında bölünür. Hər iki cisim eyni işarəli yük əldə etdiyindən onlar itələnir. Q1 iştirik fərqli 0, Q2 iştirik fərqlidir 0. Beləliklə, baxılan hadisələr və araşdırmalardan belə nəticəyə gəlmək olar ki, elektrik yükünə malik olan iki cismi toxundurduqdan sonra onların elektrik yükünün necə dəyişdiyini müəyyən etmək üçün sistemin ümumi yükünü tapmaq lazımdır. Bunun üçün isə cisimlərin elektrik yükünü toplamalıyıq. Əgər sistemin ümumi elektrik yükü sıfıra bərabər olarsa, hər iki cisim yüksüzləşir. Əgər sistemin ümumi elektrik yükü sıfırdan fərqli alınırsa, hər iki cisim eyni işarəli yük əldə edir. 1843-cü ildə İngiliz alimi Michael Faraday müəyyən etmişdir ki,
Əgər yük mübadiləsində olan belə cisimlər qapalı sistem təşkil edirsə, toxunma zamanı cisimlərin yükü dəyişsə də, sistemin yükü dəyişmir. Qapalı sistem. Elektrik cəhətdən qapalı sistem ətraf mühitdən elektrik yükü daxil olmayan və ətraf mühitə elektrik yükü verilməyən sistemdir. Belə sistem üçün 1843-cü ildə İngiliz alimi Michael Faraday təbiətin mühüm qanunlarından olan elektrik yükünün saxlama qanunu kəşf etmişdir. Qanun belə ifadə olunur. Elektrik yükünün saxlama qanunu. Toxunan cisimlərdən ibarət sistemin ümumi elektrik yükü bu sistemdəki yüklərin cəbri cəminə bərabər olur və əgər sistem qapalıdırsa, yüklərin cəbri cəmi sabit qalır. Q1 üstəgəl Q2 üstəgəl Q3 üstəgəl və s. Qn bərabərdir konstant. İndi isə gəlin toxunmadan sonra cisimlərin elektrik yükünün tapılmasını xüsusi hallar üzərində öyrənək. 1. Eyni radiuslu iki naqil kürənin yükləri Q1 və Q2 olarsa, kürələr bir-birinə toxundurulduqdan sonra hər birində Q bərabərdir, Q1 üstəgəl Q2 bölünsün 2 qədər yük olar. 2. Müxtəlif radiuslu kürələrdə isə yüklər radiuslarla düz mütənasib paylanılır. Radiusu böyük olan kürəyə verilən yükün payı çox olur. Burada Q1 və Q2 kürələrin toxunmadan əvvəlki elektrik yüklərinin miqdarı, Q1 ştirix və Q2 ştirix isə həmin kürələrin toxunmadan sonra qalan yüklərinin miqdarıdır. L1 və L2 kürələrin radiuslarıdır. Bu hallara uyğun nümunələrə baxaq. Nümunə 1. Bir-birindən uzaqda yerləşən iki eyni ölçülü metal kürəciklərdən birinin yükü Q1 bərabərdir 9Y, digərinin yükü Q2 bərabərdir mənfi 15Y. Kürəcikləri toxundurduqdan sonra yenə əvvəlki məsafəyə qədər uzaqlaşdırdılar. Onlarda qalan Q1 ştirix və Q2 ştirix yüklərini təyin edək. Məsələnin həlli belədir. Kürəciklər eyni olduğundan onların hər birində ümumi yükün yarısı qalır. Q bərabərdir 3Y. Deməli, toxunmadan əvvəl birinci kürəciyin yükü 9Y, digərinki mənfi 15Y olmasına baxmayaraq, toxunmadan sonra hər ikisinin yükü eyniləşib 3Y oldu. Bilirsiniz ki, toxundurulan kürələr arasında yükün ötürülməsi kürəciklərdən biri yüksüz olduqda da belə baş verir. Yüklərin paylanma qaydası burada da eynidir. Kürələrin ölçüləri eynidirsə, o vaxt yük yarı bölünür. Yüksüz kürənin ölçüsü böyük olduqda isə yükün çox hissəsi həmin kürəyə keçir. Metal cisimlərin torpaqlama, yəni cismin yerlə əlaqələndirilməsi üsulu bu qaydaya əsaslanıb. Yer kürəsi onun üzərində olan cisimlərə nisbətən çox böyükdür. Buna görə də yer ilə toxunan yüklənmiş cisim öz yükünün təqribən hamısını yerə verir və özü praktik olaraq elektrik cəhətdən neytral olur. Belə bir deyim də var, elektrik yükü almış insanı torpağa bastırın ki, yük bədənindən çıxsın. Elə bu da məhz torpaqlama hadisəsidir. Dərsimiz sona çatdı. Sağ olun.